ne dediler? Şuna benzer, bu gene benzer. Şuna da bu ne var? Bu evi Azərbaycan. Allah razı olsun. Bizi necə döyüşə bilə gülərli üz təbəssümlə yola salmışsınız və şəhidlərimizlə düzdür mətinliklə qəbul elədiniz, qarşıladınız bir də ağrıçılarla. İnşallah bütün gələn qazilərimizlə bu cür mətinliklə qarşılayarsınız. Mən fəxr edirəm ki, bu cür xalqın bu cür dəstəyi ilə döyüşə getdim və Şuşa uğrunda yaralandım, qazi oldum. Mən fəxr edirəm ki, bu cürə xalqımız var. Ali Başkomandanımızın bizə olan inamını biz doğrultduq. Onun siyasi arenada qələbəsini biz ordu olaraq, onun hansı ki masaya vurduğu yumruq, həmin biz orduydu. Həmin biz onu təmsil edirdik. Mən sevinirəm, çox şadam. Sevincim, mənim həddi yoxdur ki. Mən düzdür, sizin qarşınızda bu qədər çıxmışam, amma şəhid qardaşlarımızın, ailələrin qarşısına gedərkən onların yanında deyəcə bir sözüm olmur. Onlar qəhrəmandırlar, bizlərsə onların qəhrəmanlığının bir şahidi, canlı şahidiyik. Biz fəxr edirik onlarla. Dostlarım, qardaşlarım, hamısı şəhid oldu. Onları biz həmişə anacaq, onlar daim bizim ürəyimizdə yaşayacaq. Mənim dostum Adil, milli qəhrəmanımız, bəzi dostlarımız, hamısı şəhid oldu Qarabağ uğrunda. Bunlar Allah bizə bunu qismət eləmədi, onlara nəsib oldu. İnşallah biz cənnətdə onlarla görüşərik. Var olun, Allah gələn ayaqlarınızı var eləsin. Qarabağ Azərbaycan! Mən çox təbrik edirəm ki, mənim oğlum Qarabağ müharibəsində iştirak edibdi. Alınmaz qalası, Şuşa qalasında düşmənlərinə əl və yaxa olubdu, vuruşdu və qalib gəlibdi. Prezidentimizin sayəsində, şəhidlərimizin sayəsində, qazilərimizin sayəsində Qarabağ hallərdən xilas olmuşdu. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz qarşısında baş əyirəm. Şəhid analarına Allah səbir versin. Bu torpaqlar şəhidlərin qanı bahasına, canlı bahasına başa gəlir. Onların qəbri nurla dolsun. Bütün qazilərimiz mən yeznəm kimi sağ salamat ailələrinə dönsünlər. Prezidentimizin sağ olsun. Ona Allah can sağlığı, uzun ömür versin.